Hər vaxtınız xeyir olsun. Hər birinizin bu gün sizinlə bərabər 9-cu sinif mətnə şeiri olan məndə ehtiyarı olsa idi. Şeirinə baxıb onun ilk 12 tapşırıqlarının izahını verəcəyəm. Əgər bu tip videoların ardına gəlmək istəyirsinizsə, kanala abunə olmağı unutmayın. Ə, şeiri oxusaz, yəni oxumalısınız, məndə ehtiyarı olsa idi. Bu şeir parçasında ə, Rəsul Urdanın yazdığı şeir parçasında çox Yəni həm e, təsirləndirici, həm maraqlı cümlələr var. Oxuduqda görürsüz ki, yəni e, burada nədən söhbət gedir? Yəni yaxşılıqdan, ancaq yaxşılıqdan söhbət gedir. Yəni uşaqlar ağlamasın, güllələr açılmasın, gözlər qapanmasın, müharibə olmasın. Bax burada. Müharibə olmasın dedikdə, e, bu hissəyə baxsaq, deyir ki, e, sevinç, səadət bol olsun. Yəni mən istəyirəm, sevinç, səadət bol olsun. Ürəkdən ürəyə ölkədən ölkəyə açıq yol olsun. Yəni ölkələr arasında münasibətlərin qorunub saxlanması onu e, göstərir ki bizə, yəni sülh olsun, insanlar şad e, firavan yaşasın, müharibə olmasın, bax bunu göstərir. Məllifin narahat edən. İndi baxırıq birinci tapşırığımıza. Deyir ki, məllifin narahat edən məsələlər barədə düşünün. Məəlifin narahat edən ə, məsələlər barədə düşündükdə, yəni məəlif istəyirdi, nə istəyirdi? Məəlif istəyirdi ki, ə, uşaqlar ağlamasın. O, yəni narahat olurdu ki, uşaqlar ağlaya bilər, güllələr açıla bilər. Amma necə istəyirdi elə bir? O istəyirdi ki, uşaqlar ağlamasın, güllələr açılmasın, gözlər qapanmasın. Sonra ə, istəyirdi meyvələr vaxtında dəyişsin, sonra istəyirdi insan başı əyilməsin. Yəni insanın başı xərcalətdən, gücsüzlükdən əyilməsin sonra yaza bilərsiz insan elə baxmasın. Bax bunu yaza bilərsiz. E, yəni onu o belə istəyirdi. Yəni narahat oldu ki belə olmaya bilər də. Yəni qüllələr e, açıla bilər, gözlər qapana bilər. E, sonra uşaqlar ağlaya bilər. Yəni o formada istəyirdi. İstəmirdi. Yəni istəyirdi ki e, göz yaşı qədər, yəni göz yaşı axmasın. E, bax burada deyir ki, göz onu oxusun. Deməli deyir ki, gözyaşı bulaq kimi axmasın dünyanın heç bir yerində. Yəni baxın, e, yəni istəyir ki, gözyaşı axmasın. Bu formada yaza bilərsiz. Yəni ver axsın bulaqlar gözyaşı kimi torpağın üzərinə. O istəyir ki, bulaqlar axsın gözyaşı kimi. Yəni ona görə o istəyirdi, nə istəyirdi? Xırların ağlamasın, güllər açılmasın, sözlər qapanmasın və s. bu formada yazırsınız. Ağacın çağırışı ilə şirinliyir qəhrəman arzuları arasında. Onun seynliyini görürsüz. Uşaqlar, ağ Ağacın çağırışı mətninin əvvəlki mətnidir. E, və bu lirik e, şeirdə Rəsul Ruzanın yazdığı şeirdir. Hər ikisində nə idi? Ətrafa qayğı göstərilsin, canlılara qayğı göstərilsin. Sonra e, insanlar, e, yəni e, belə deyək də nisət deyək, deyək. Ha, yəni e, insanlar dedik ki, təbiətə qayğı göstərsinlər. Bax bunu yaza bilərsiz. Yəni ağacın çağı ilə şeirdəki lir qəhrəman arzuları arasında hansı əhnəliyi görürsüz? Yəni insanlar ətraf mühiti qorusunlar, sonra canlılara, yəni qayğı göstərsinlər, ətraf mühiti qorusunlar və şad firavan yaşasınlar. Yəni bu formatda yaza bilərsiz. Yəni ağac e, bir ağacın hekayəsi mətnində də biz bunu gördük. Bax, bir ağacın hekayəsi mətnimiz açaq. Buyduda. Bəli. Yəni burdada görə bilərsiniz. Yəni ətraf mühitə qayğını, e, sonra hər kəsə görsün, ki, insanlar şad və refaban yaşasınlar. Ətrafa qayğı göstərdikcə insanlar şad və refaban yaşasınlar. Bunu da yaza bilərsiniz. İnsan elə baxmasın dedikdə şair nəzərdə nə, nəyi nəsadə tutur? Uşaqlar, insan elə baxmasın dedikdə, yəni Ə e, ha hamı şad firavan yaşasın. Heç kəsin çəkin e, çəkinəcəyi bir şey olmasın. Yəni belə deyək, Lord izə desək, kasıbçılıq olmasın, e, zəiflik olmasın və insanlar bir-birinin əlinə baxmasın. Yəni hər kəs öz istədiyi kimi şad firavan yaşasın. Bax bu formada e, insana baxmasın. Təbii ki, məcazi mənadadır. Bu bir e, yəni ələ baxmaq məcazi mənada göstərilib burada. Yəni hər kəsin şəhadət firavan yaşam ağı barədə e, yazılıb. Ağad insanların mən kəlməsini uzaqlaşdırıb biz deməyə çağırır. Yəni burda uşaqların mən kəlməsini uzaqlaşdırıb biz demək nədir? Yəni mənəm, mənəm lovğalığ olmasın deyə bilərik ki, yəni hər kəs bir olsun. Yəni biz, mən yox, biz olaq hər birimiz. Şairin mən ifadəsi e, özündə nəyi ehtiva edir? Amma şair deyir, mən lovğalığı ifad etmir. Deyirsiz ki, ni şair birdə lovğalığı ifad etmir də axı. Şairin məni orada ümum bəşər idi, yəni hamıya aidd idi. Hamının arzusu idi, yəni hamının arzusuna görə düşünürdü. Yəni hər kəsin arzusu nə, nə olar? Müharibə olmasın. Yəni istənən Azərbaycan vətəndaşı müharibənin olmağı, olmamasını istəyir və yaxud da istənən Azərbaycan vətəndaşı körpələrin ağlamamasını istəyir. Yəni ona görə mən ümumbəşər də burda artıq. Sizcə bu işdə təkcə şairin yoxsa bütün insanların üstüdür? Dediqdə bütün insanlar, yəni bütün Azərbaycan vətəndaşları, yəni özümüzə aiddirsə hər kəs bunu e, bu cür istəyir. Yer üzündə fəlakət, terror, qırğınlar və müharibə törədənlər biz deyə bilərmi? Xeyr. Yəni bunu artıq gördük ki, Ermənilər nümunə göstərə bilərlər. Ermənilər heç vaxt bizimlə biz olmayıblar. Görsüz bax biz deyirik hər birimizlə, yəni Azərbaycan vətəndaş kimi biz deyirik. Yəni onlar biz ola bilməz bizimlə. Onların törətdiyi fəcidlər hansı marağını irəli gəlir? Təbii ki, bizim təbii sərvətlərimizə, bizim vətənmizin gözəlliyinə, bizim torpaqlarımıza, bizim görünəcə, yəni Şuşamızda əbə-yaşıllıq, təbiətimizin gözəlliyi, Kəlbəcərimiz, qızıl yataqlarımız, təbii sərvətlərimiz, yəni bunlar bunlara görə onlar irəli gəlirdə, yəni onlar törədilər fəcidlər. Meyvələr dəyisin öz fəslində misrası şairin hansı hadisələrlə bağlı maraqlarından ibarətdir. Uşaqlar, Meyvələr dəyisin öz fəslində, e, yəni o demək istəyir ki, bilirsiz, yəni burada e, meyvələr, bax bunu oxuyun. Deyir, meyvələr dəyisin öz fəslində ürəklərə söz dəyməsin. Bəhrelərdən budaqlar əyilsin, bəhərdən, yəni uşaqlar, meyvə deməkdir. Baxın, meyvə məhsul deməkdir. İnsan başı əyilməsin xəcalətdən, ya yəni güclü gücsüzlükdən. Gücl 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 uşaqlar, burada Yəni deməli meyvələr dəyxin öz səsinində onu bizə deyir ki, yəni e, vaxt vaxtında insanlar, yəni e, məsələn e, bu 44 günlük müharibəmiz oldu, çoxlu şəhidlər verdik. Amma çox təəssüf ki, vaxtından əvvəl itirdik. Yəni hər biri 20, 21, hətta çox 18-19 yaşlılar da var id aralarında. Yəni o demək istirir ki, insanlar e, vaxtında dünyasını dəyişsin ən yəni, həçəs öz vaxtında dünyasını dəyişsin, vaxtından əvvəl heç kim e, dünyasını tərk etməsin. Şeiri oxuduqdan sonra hansı alqışdan deməli istifadə etsəniz daha düzgün olar. Ni şəiri oxunsuz, yenə yəni, burda, şeiri oxuduqdan sonra hansı alqışdan e, Alqış nədir uşaqlar? Məsələn, deyir ki, Allah köməyin olsun. Yastığın yüngül olsun. Ərdəbədə bilirsiniz ki ə, bizdə alqış var idi, qarğış var idi. Ə, məsələn, qarğış deyəndə deyir ki, Allah evini yıxsın. Yəni qarğış eləyir, belə qarış eləyir. Amma alqış deyəndə bir növ, yəni ə, yaxşı sözlərdir. Yəni pis mənada söz demir. Ümumiyyətlə biz bilirik axı, orada alqışlar, qar qarğışlar var-varizmlər, yəni kobud sözlər, dililikdə, yəni bunlar hər biri, yəni tərbiyəsiz sözlər, varvarizmlər deyilir. Yəni burada ə, ə bizim də alğışdan söhbət gedirsə, yəni hər bir haqqında görürsüz ki, Allah qoysun, yəni Allah ə, Allah qoysa belə yazırsız. Yəni bilmirəm, yəni hansını yazsalar olar. Yəni bu artıq öz fikrinizdir. Yəni burada çox da danışılacaq bir şey yoxdur. Növbətdə mən çox istəyirəm ki, cümləsində şeirdən çıxış edərək öz fikrinizi və arzularınızı əsasını müxtəlif əşyaları tamamlayın. Yəni mən çox istəyirəm, özünüzün fikrinizdir elə. Yəni mən nə çox istəyirəm? Təbii ki, hər bir Azərbaycan vətəndaşı nəyi istəyir? Məndə çox istəyirəm ki, müharibə olmasın, sülh dövrü daxilində yaşayaq. Və e, hər kəs istəyir ki, e, insanlar e, belə deyək də, elə baxmasın. Hər kəs istəyir ki, e, ə e, belə deyək də vaxtaşırı vaxtından əvvəl heç kim dünyasını dəyişməsin. Yəni elə bu şeirdəki parçaları demək olar ki, biz özümüz yaza bilərik. Amma artıq müxtəlif hüqumlərə, yəni özünüz yazırsınız bu formada. Şeirdə e, yaratdığı qarşılıq. Deməli, şeirdə şairin yaratdığı qarşılaştıran təzadla münasibətin bildirin. O təzadlar hansı məqsədlə yaradılmışdır? Deməli uşaqlar, təzad nədir ümumiyyətlə? Təzad yəni əks. Bilirəm ki, bir misrada bir-birinin əksi Vax, axsın bulaqlar göz yaşı kimi, göz yaşı axmasın bulaqlar kimi. Yəni görürsüz ki, bunların ikisini birləşdirən nə oldu? Təzad oldu. Görürsüz? Axs, deməli axsın, axmasın. Vax, burada izə bilərsiniz. İndi biz digər təzadları da seçə bilərik, məsələn, buludlar ağlasın, uşaqlar ağlamasın. Güllər açılsın, güllələr açılmasın sonra qapılar qapansın, sözlər qapanmasın. Yəni bu formada təzad bir-birinin əksi olan ə, belə də deyə cümlələri də, yəni bir-birinin əks onun sözləridir. Analı və anasız, amanlı və anansız sözləri antonimdir fikrini təsdiq, yəni inkar ə e, fikrinin təsdiq yaxda təkzip edir. Yəni təsdiq, uşaqlar təkzip nədir bilməyənlər üçün ki, yəni təsdiq odur ki, yəni təsdiq edirəm, razılaşıram, təkzip isə onu inkar edirəm. Yəni analı anınsız, amanlı amansız. Gəlin xatırdayaq, bala e, 6-cı sinif dərsliyimizdən də antonimlər nədir? Antonimlər bir-birinin əksi olan sözlərə antonimlər deyilir. Məsələn, gecə gündüz, səhər axşam və sair. Lakin Uşaqlar, kökü eyni olan sözlər var ki, bəzən, yəni kökü eyni olan sözlər. Bax, bu sözlər antonim sayılmaz, kökü eyni olan sözlər. Anallı sözündə sözün kökü ana, l leksik. Anasız sözündə sözün kökü ana, sız leksik. Amanlı sözündə sözün kökü aman, l leksik. Amansız sözündə aman sözünün kökü sız leksik. Artıq bu təkibli təsdiq Təbii ki, təkdir. Çünki inkardır. Burada köklər eynidir, kökü olan, eyni olan sözlər antonim sayılmır. Aydındıma? Yəni kökü eyni desə, artıq bunlar nədir? İnkar sayılır. Növbəti Şeirdə həqiqi və məcazi mənada işlənmiş dəyilsin dəyməmis feillər olduğunu misranı seçin. Onların işlənmə məqamlarına diqqət yetirin. Deməli, deyil ki, dəyilsin meyvələrdə də düzdür. Hə-ha, hə, meyvələr dəyilsin. Bax burada. Meyvələr dəysin, öz fəslində ürəklərə söz dəyməsin. Bəhrlədən budaqlar əyilsin. Yəni uşaqlar, e, meyvələr dəysin öz fəslində, həqiqidir, meyvələrin yəni vaxtında yetişməyi, amma ürəklərə söz dəyməsin, yəni ürəklər inciməsin. Burda isə artıq məcazi mənada işlədilib. Xəcənlər sözünün sinonim digərini müəyyən edin. Xəcalət sözünün üstün on əmizərləsini müəyyən edəndə uşaqlar, yəni məsələn yazırıq ki, xəcalət. Xəcalət. Düzdürmü? Sinonimlər deyirik, e, deyiliş və yazılış müxtəlif, amma mənəcə eyni olan sözlərin cəmiğəsidir. Məsələn, deyir ki, sənin yanında xəcaya çəkirəm, yəni üzü qarayan. Belə yaza bilərik, üzü qara. Sonra eee Məsələn bura biz abırı, hayanı, heya. abır hayanı həya abır həya üzü qara sonra utancı da yaza bilərik ya, əslində məsələn utanc Əslində utanc biraz yəni məsələn xəcalət çəkirəm, üzü qarayam. Sonra abırdı, həyadı. Bunların yaza bilərsiz. Məsələn, rüsvayçılıq da yaza bilərsiniz uşaqlar bura. Bibırçılıq, rüsvayçılıq. Yəni xəcalət, düzüqara, e, abır, həyə, abır həyə. Yəni məsələn, indi xəcalətin yanında abır həyəsinə düzgün şdənmir, amma cümlədə istifadə edilə bilər. Yəni xəcalə çəkmək, abır çəkmək, həyə çəkmək, yəni bu formada yaza bilərsiz. Amma üzü qaradır, bibırçılıqdır, e, bunları yaza bilərsiz. Belə, deməli, xəcalət, üzü qara, biabrçlıq, e, rüs vayçlıq, mətnin cümədən əsli olaraq abr, həya, onları işlətmək olar. Növbəti, e, deməli, 12-ci tapşırıqda isə deyir ki, şeirdəki təkrarlar mətnin nüqsanlı edirmi? Bu təkrarlar nə məqsədlə istifadə edilir? Uşaq, ümumiyyətlə təkrarların işlənmə məqsədi mətnində o obrazlılıq, emosionalılıq yaratmaqdır. Gördünüz, nə qədər obrazlılıq, emosionalılıq yaratdı, yəni kövrəldici oldu. Yəni emosional yaratdı da belə də insanda. Yəni bunu ə, mə məqsədlə işlətdim, bildiy artıq ki, yəni obrazlıq, emosionallıq yadmə məsələ işlətdim. Nöqsanlı edirmi? Bütün mətnlərdə uşaqların həmişə bu təkrarlılıq, işlənməsi düzgün deyil, çünki nöqsan yadır. Amma bu şeirdə təbii ki, görürük ki, nöqsan heç cüzi də yoxdur. Yəni burada sadəcə emosionallıq, obrazlıq yadır. Bəzi şeir parçalarında, ümumiyyətlə bədii ədəbiyyatlarda Yəni bu mütləq ə, təkrarların işlənməsi, yəni bəzi şeirlərdə var ki, onlara qoymalıdır. Çox vaxt şeirlərdə ordadır təkrarlıq. Yəni bu şeirdə xeyr. Amma bütün mətnlərdə, bütün şeirlərdə qoyulması təbii ki, düzgün deyil. Çünki bütün mətnlərdə, bütün şeirlər həmişə ə, emosionalıq yaratmır ki. Amma bu şeirdə yaradır, çünki yəni təkrarlıq yaradır. Ağlasın, ağlamasın. Analı anasız. Görürsüz, yəni sözlər təkrarlanmasa belə dəyilsin, dəyməsin. Amma burada insanda o obrazlıq, emosionallıq yaradır. Üh, belə. Bu qədər. Növbəti sualları istəyirsiniz?